إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdetem min lisani yefkahu kavli. Allahümme allimna ma yenfa'una ve anfa'na bima allamtena ve zidna ilme ve ba'd. Mühterem Müslümanlar, Şeyh Süleyman Er-Ruhil Hafizahullah'ın muasir maliye meselelerin fikri kitabının tedrisine devam edildik. Ve biz keçen dərsimizdə, yəni son iki dərsdə səhmlərlə bağlı hökmləri öyrəndik. Ondan sonraki dərsdə səhmlərin zəkatının necə çıxarılmasını haqqında təfsilatı öyrənmiş olduq. Və sonra şeyx istiqrazlar barədə danışır. Və bu da yəni maliyyə məsələlərində, yəni önəmli məsələlərdən sayılır və günümüzdə çox yayğın məsələlərdən sayılır. Və bu sənədlər və yaxud çeklər və yaxud bu istiqrazda bunların hökmləri, yəni bir çox müsəlmanı maraqlandıran suallardandır. Və bu istiqrazda nədən ibarətdir? Belə ki, bu onu çıxardan insan tərəfindən kim ki onu daşıyır, onu daşıyan adama elə bil ki, bir vəddir, bir əhddir ki, bu filan qədər pul müqabilindədir. Və onun satışını təşkil edir. Yəni, bu nə üçün baş verir? Məsələn, bu bir sənəddir, bir kağızdan ibarətdir. Məsələn, bəzən dövlət bunu, ən çox dövlət istiqrazlarında bu baş verir. Dövlət bunu çıxarır istiqrazlarında. Və səbəb nə olur? Səbəb, məsələn, olur ki, məsələn, dövlət hər hansı bir böyük bir projeni həyata keçirmək istəyir. Böyük bir yəni, layihəni həyata keçirmək istəyir. Və həmin layihədə dövlət istəyir ki, tam hüquqçu, tam onun hüquqi sahibi dövlətin özü olsun. Yəni, onun ortağı olmasın. Yəni, o dövlətin tam mülkiyyətində olsun. Yəni, onu yəni səhmlərə bölərək səhmdarlar cəlb etmək istəmir. Yəni, dövlət istəmir ki, orada səhmdarlar olsun, o şirkətin, yəni, o projenin, o layihənin ortaqları olsun. Bunu istəmir. İstədiyi olur ki, o dövlətin olsun. Lakin dövlətin bəzən onu, o layihəni yerinə yetirməyə gücü çatmır. Yəni, büdcədə ona yetərli qədər vəsait tapılmır. Və dövlət istiqrazlar buraxır. Və məsələn, bu istiqrazlar deyir ki, məsələn, bu istiqrazın qiyməti, məsələn, 1000 manatdır. Və kim bunu alarsa, kim alarsa, və orada qeyd olunur ki, məsələn, 10 il müddətində, məsələn, ayda, nə deyək ki, 10 manatım, ayda 50 manat ödəmək şərtində, məsələn, kim bunu alarsa ona pul ödənir və 10 ilin tamamında 10.000 manatı ödəyərək səndən geri bu istiqrazı səndən geri alacaqdır. Və o 10 il müddətində də bu sənə istiqraza görə, sən daşıdığına görə müəyyən bir nisbət faiz verirlər. Və yaxud deyir ki, mən 10.000 manatı indi satıram, 10 ildən sonra səndən bu istiqrazı, bu kağızı, bu sənədi geri alacaqam. 15.000 manata məsələn geri alacaqam 10 ildən sonra. Və bu şəkildə və bunu yəni şərt deyil ki, dövlət eləsin və hər hansı bir şirkət də bunu yerinə yetirə bilər. Yəni, məsələn, hər hansı bir şirkətdir və yaxud bankdır, yəni əlavə filiallar açmaq üçün edir və yaxud hər hansı bir şirkətdir, bir layihəni yerinə yetirmək üçün buna ehtiyacı var və orada kimisə ortaq etmək istəmir, səhmlərini satmaq istəmir. Ona görə bu üsluba əl atır və bu demək olar ki, yayğın bir yoldur, yayğın bir məsələdir, istər müsəlman ölkələrində, istər qeyri-müsəlman ölkələrində yayılmış bir şeydir. Və bunun həqiqəti nədir, qardaşlar? Bu həqiqətdə əslində bir borcdur. Sən elə bil ki, dövlətə və yaxud şirkətə və yaxud banka borca pul verirsən. Onun, yəni, o müqabilində sənə bir kağız verir ki, səndən bəli bu qədər borc almışıq. Və 5-10 ildən sonra sənə nə əlavə fayda ilə borc pul qaytaracaq və yaxud aylıq və yaxud illik olaraq sənə pul ödəyirik və sonunda verdiyin pulu qaytaracaq. Yəni, əslində bu borcdur və qayda da şəriətimizdə nədir? Hər bir fayda gətirən borc ribadır və şəriətin bu, əlmənin icma etdiyi qaydalardan düzdür. Bu mənədə hədis var, lakin hədis zəifdir, lakin hədisin mənasında alimlər ittifak ediblər, icma ediblər ki, bu mənada, yəni əgər hər hansı bir borc fayda gətirərsə, o nədir? Artıq ribaya, sələmə daxil olur.
Yani kimse buna deyə bilməz ki, bu yaxşı borcdan, Qardul Həsən, yani yaxşı borcdan sayılır. Yaxşı borc heç bir fayda güdmür yaxşı borc sahibi. Yaxşı borc sahibinin məqsədi sırf savab olur. Allah Azze ve Celle'nin rızası olur. Burada elə bir şey, elə bir niyyət yoxdur. Çünki üstündə əlavə xeyir güdür. Və yaxud kimsə deyə bilməz ki, bu ortaqlıqdır, şirkətdir. Yəni səhm alış-verişi kimidir. Xeyr, deyir ki, çünki sən niyə görə səhm almaq kimi deyil? Çünki səhmdə sən o şirkətin ortağı olursan. Sabah şirkət qazanmasa, o hər hansı bilirsən, bir il, iki il və yaxud bir müddət qazanmasa, sən də o oradan qazanç götürmürsən. Və yaxud ziyana uğrayarsa, sən də o ziyana ortaq olursan. Sən oradan, oranın payçısı sayılırsan şirkətin. Xeyir olanda bəli xeyirə ortaq olsan. Sən ziyana da xeyirə də ortaqsan səhm alanda. Lakin burada isə ziyana ortaqlıq yoxdur. Ziyana ortaqlıq yoxdur. Yalnız sən oradan xeyir götürürsən. O şirkət o layihəni həyata keçirdi, keçirmədi, başarılı oldu, olmadı. O sənə iki dəxli yoxdur. Aydan aya, vaxt ildən ilə sənin pulunu əlavə xeyirimi səni göndərir, hesabına köçürəcək və sonunda da 10 ilin tamamında və yaxud 20 ilin tamamında da sənin pulunu özünə qaytaracaq və yaxud axırda artıqlaması ilə sənə pul ödəcək. Və bu da şək yoxdur ki, nədir? Bunu artıq şərklikdən, ortaqlıqdan çıxardır. Və alimlər də yəni, icma ediblər ki, dediyimiz kimi, yəni borcun gətirdiyi əlavə qazanc nədir? Haramdır, istəyir az olsun. Cüzi bir şey olsun, istəyir çox olsun. Və bu barədə İbn Abdülbər rahimahullah, İbn Qudam rahimahullah və başqa ilm əhli bunun icma olduğunu zikr ediblər. Həmçinin bu məsələnin, istiqrazların hökmü barədə isə xüsusi fətva olaraq, yəni müasir fikri toplantılarda, yəni bunun alimlər ittifakla onun bu müasir zamanında haram olduğunu fətvasını veriblər. Bu kimi istiqrazların almağın və istiqrazları buraxmağın hökmünün haram olduğunu söyləyiblər. Çünki bu özündə faydanı, əlavəni, borc əlavəni ehtiva edir və bu da şək yoxdur ki, ribadır. Bu ilk dəfə bu fətvanı 1988-ci ildə Əzhər alimləri ilk dəfə bu fətvanı veriblər onun haramlığı barədə. Və ondan sonra Küveytdəki böyük alimlər, fəqihlər toplan heyəti də eyni fətvanı verib, həmçinin böyük alim Saudiyyə Ərəbistanın böyük alimlər heyəti də həmçinin eyni fətvanı veriblər və ki, bəyan ediblər ki, istəyir bunu dövlət buraxsın, istəyir şirkət buraxsın, istəyir fərdi, sarban fərq yoxdur. Hökmü bunun nədir? Haramdır. Və alimlər eyni zamanda tövsiyə edirlər ki, yəni insanlar onu halal yollarla əvəz edə bilərlər. Məsələn, şirkət kimi səhmdar edə bilərlər. Yəni, əgər sən o layihəyə ehtiyacın varsa, o layihəni həyata keçirmək məcburiyyətindəsənsə, o zaman onu səhmlərə böl. Və insanlar da nədir? Ora ortaq elə. Ki, həm layihəni həyata keçirmiş olursan, həm də haramdan bu şəkildə özünü qorumuş olursan. Allah'tan Allah istəyirəm ki, bizi eşidib faydalanlardan eləsin, eşidib yaxşısına tabi olanlardan eləsin. Subhanəkə Allahumma bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və tövbə iləyik.